Asan Dövlət Agentliyi ilə Baqor Şəhəri Hökuməti arasında əməkdaşlıq genişləndirilir. Bu məqsədlə hər iki qurum arasında dövlət xidmətlərinin göstərilməsinə dair protokol imzalanıb. Məqsəd Asan xidmət modeli əsasında Baqor şəhərində dövlət xidmətlərinin göstərilməsi sahəsinin təkmilləşdirilməsidir. Buna əlaqədar Baqor Şəhər Dövlət Xidmətləri Mərkəzinin rəhbər və işçi heyətinə Dövlət Agentliyinin ekspertləri tərəfindən Asan xidmətin qabaqçıl təcrübəsinə əsaslanan nəzəri və tətbiqi təlimlərin keçirilməsi və məsləhət xidmətlərinin göstərilməsi də nəzərdə tutulur. Qeyd edək ki, 2018 və 2019-cu illərdə İndoneziyanın paytaxtı Jakarta şəhərini və müxtəlif əyalətlərini təmsil edən qurumların rəhbərlərinə Asan xidmət mərkəzlərində təlimlər keçirilib. Həmçinin Asan xidmət Jakartada keçirilmiş geniş sərgidə təmsil olunub.